إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله. أما بعد، أزفة دارلم سلمانلار دمالي تابعçilik və سلف fikrinin əsasları kitabının dərslərində 6-cı fəsildəyik və 6-cı fəsildə müəllif Hafizahullah yəni sahabələrin Peyğəmbər sallallahu aleyhi və səlləmdən dini necə əldə etmələri, dini necə götürmələri barəsində danışır. Və buyurur ki, kənən nəsu fiddalali fil-aqidəti və umur-l-ibadə. İnsanlar əqidələrində və ibadətlərində zəlalət içərisində idilər. Və Allah subhanət Allah Peyğəmbər sallallahu aleyhi və səlləmi Peyğəmbər olaraq göndərdi. Və iman gətirən kimsə və qəlbi imanla dolu olan kimsə bu dini birbaşa qəbul etdi. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm insanlara kitabı və hikməti öyrətdi. Və onlar oxuma və yazma bilməyən Peyğəmbərə hər bir sözündə və əməllərində ona tabi oldular və ona iman gətirdilər. Və Allah subhanət Allah Quran-ı Kerimdə buyurur ki, وَمَا كَانَ لِمُؤْمِنٍ وَلَا مُؤْمِنَةٍ اِذَا قَضَ اللَّهُ وَرَسُولُهُ اَمْرًا اَنْ يَكُونَ لَهُمُ الْخِيَرَةُ مِنْ اَمْرِهِمْ وَمَنْ يَعْصِ اللَّهَ وَرَسُولَهُ فَقَدْ ضَلَّ ضَلَالًا مُب۪ينًا. Allah Teala buyurur ki, Allah və Rasulü bir işə hökm verdiyi zaman heç bir mömin kişi və mömin qadına bu işdə seçim etmək ona yaraşmaz. Artıq, yəni Allah və Rasulü bu işdə hökm verib. Kim Allaha və Rasuluna asi olarsa, açıq aydın zəlalət içərisindədir. Və insanlar Allaha İman etdilər və Allah subhanət Allah onlara dini Peyğəmbər sallallahu aleyhi və səlləmdən götürməyə əmr etdi. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin Allah barəsində xəbər verdiyi hər bir şeyi ondan qəbul etməyi əmr etdi. Və Allah təala Quran-ı Kərimdə buyurdu ki, لَقَدْ كَانَ لَكُمْ فِي رَسُولِ اللَّهِ اُسْوَةٌ حَسَنَةٌ لِمَنْ كَانَ يَرْجُ اللَّهَ وَالْيَوْمَ الْآخِرَةِ وَذَكَرَ اللَّهَ كَثِيرًا. Allaha ümid bəsləyən və axirət gününə inanan və Allahı çox zikr edən kimsələr üçün Allahın Peyğəmbərində gözəl örnəklər var. Və həmçinin insanlar, sahabələr iman etdilər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin onlara ən şəfqətli və ən rəhimli kimsə olduğuna. Və Peyğəmbər sallallahu aleyhi və səlləm insanlara yəni bir növ atalıq elədi. Necə ki, Əbu Hüreyra radiyallahu anhunun rəvat etdiyi hədistə İmam Əhməd rahimallah rəvat edib bu hədisi və Həsən hədisti Allah elçisi sallallahu aleyhi və səlləm buyurur ki, İnnəmə ənə bimənzilətil validi uəllimukum. فَإِذَا أَتَى أَحَدُكُمُ الْغَائِطَ فَلَا تَسْتَقْبِلُوا الْقِبْلَةَ وَلَا تَسْتَدْبِرُوهَا وَلَا يَسْتَدْبِرُوهَا وَلَا يَسْتَطِيبُوا بِيَمِينِهِ. Mən sizin üçün ata yerindəyəm və sizə öyrədirəm və sizdən biriniz ehtiyacını ödəmək üçün gəldiyi zaman nə önünü, nə də ki arxasını qibləyə çevirməsin, nə də ki sağ əli ilə təmizlənməsin. Və sonra şeyx buyurur ki, فَمَا كَنُوا يَسْتَجِزُونَ الْخُرُوجَ
عما جاء به النبي صلى الله عليه وسلم حتى إنهم رأوا أن النبي صلى الله عليه وسلم خلع عليه أثناء صلاتهم معه فخلعوا نعالهم من غير أن يأمرهم أو يشير إليه أو يشير إليهم. حتى onlar Peygamber sallallahu aleyhi ve sellemin hiçbir emrinden çıkmazdılar. Ve Peygamber sallallahu aleyhi ve sellem namaz esnasında ayakkabılarını çıkarttığı zaman onlar da ayakkabılarını çıkarardılar. Lakin Peygamber sallallahu aleyhi ve sellem onlara hiçbir şey emretmemişti. Ne de ki ayakkabılarını çıkartmağı göstəriş verməmişdi. İmam Əbu Davudun rəvat etdiyi səhih hədisdə Əbu Umamə Əs-Səid rahimə radiyallahu anhu Əbu Səid el-Xudri radiyallahu anhu rəvat edir hədisi və o buyurur ki, bir gün biz Peyğəmbər sallallahu aleyhi ve sellemlə birgə namaz qılırdıq və Allah elçisi sallallahu aleyhi ve sellem namaz əsnasında ayaqqabılarını çıxardı və sol tərəfinə qoydu. Və arxasında qılınan, yəni cəmaat, namaz qılan cəmaat bunu gördükdə onlar da ayaqqabılarını çıxardılar və yanlarına qoydular. Və Peyğəmbər sallallahu aleyhi ve sellem namazını bitirdikdə insanlara tərəf çönüb belə dedi. Mə həmələkum alə ilqaikum ni'aləkum. Sizin ayaqqabılarınızı çıxartmağa nə vadar etdi? Nə üçün belə etdiniz? Və onlar deyirlər ki, ey Allahın elçisi, biz gördük ki, sən ayaqqabını çıxartdın namazda və biz də çıxartdıq. Və Allah elçisi sallallahu aleyhi və səlləm buyurdu ki, Cəbrail əleyhissalam mənə gəldi və mənə xəbər verdi ki, sənin ayaqqabında necasət var. Murdar var və mən ona görə çıxartdım. Və sonra buyurur ki, sizdən birisi məscidə gəldiyi zaman qoy ayaqqabısına baxsın. Əgər ayaqqabısında necasət və ya murdar bir şey olarsa, onu təmizləsin və sonra onunla namaz qılsın. Və bu, sahabələrin bu hədis, yəni nəyə görə dəlil gətirilir? Sahabələrin Peyğəmbər sallallahu aleyhi və səlləmin sözünə və əməlinə olan kamil tabiçiliyinə görə. Hətta baxın, onlara heç bir şeyə əmr etmədi. Onlara göstəriş vermədi. Onlara namaz əsnasında heç bir işarə eləmədi ki, ayaqqabılarınızı çıxarın deyə. Amma onlar Peyğəmbər sallallahu aleyhi və səlləmin namaz əsnasında bu əməli etdiklərini gördükdə dərhal özləri də bunu edirlər. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm özü necə namaz qılırdısa, o cürdə namaz qılmağı onlara əmr edir. Və sahabələr də bunu, yəni namaz qılma formasını Peyğəmbər sallallahu aleyhi və səlləmdən öyrənirlər. Məlik ibn-i Hüveyriz radiyallahu anhu yaşda balaca olan sahabələrdən idi. Məlik ibn-i Hüveyriz radiyallahu anhu buyurur ki, biz Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəldik və biz aramızda bir-birimizə yaxın yaşda olan cavan oğlanlar idik. Yəni gənclər idik. Və biz Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında 20 gün qaldıq. Və Allah elçisi sallallahu aleyhi və səlləm bizə qarşı çox rəhimli və şəfqətli idi. Və o zaman ki biz ailəmiz üçün darıxmışdıq, onları görmək istəyirdik və onlar barəsində maraqlanırdıq. Peyğəmbər sallallahu aleyhi və səlləm bizə dedi ki, ailənizin yanına qayıdın və onların yanında qalın və onları öyrədin və onlara əmr edin. Və sonra dedi ki, bəzi şeylər danışdı. Məlik ibn-i Hüveyriz radiyallahu anh buyurur ki, sonra Allah elçisi sallallahu aleyhi və səlləm bəzi şeyləri xəbər verdi, bəzilərini əzbərlədim və bəzilərini də əzbərləmədim. Və həmçinin əzbərlədiyim şeylərdən, yadımda qalan şeylərdən Allah elçisi sallallahu aleyhi və səlləm buyurdu ki, məni necə namaz qıldığımı görürsünüzsə, o cürdə namaz qılın. Və namaz vaxtı gəldiyi zaman
sizdən birisi əzan versin və sizdən ən böyük olan kimsə imam dursun. Sizdən böyük olan kimsə imam dursun. Və həmçinin bu hədis də, yəni sahabələrin Peyğəmbər sallallahu aleyhi və səlləmdən ibadət mövzusunda ondan ibadəti götürməkdə tam tabəçiliyinə dəlildir. Ki Allah elçisi sallallahu aleyhi və səlləm onlara namazı necə öyrətmişdirsə, onlar da o cür qılmağa həris idilər. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrə həccə öyrətdi. Necə həcc etməyi və onlar da Peyğəmbər sallallahu aleyhi və səlləmin həcc etdiyi kimi həcc etdilər. İmam Müslim rahimehullah öz səhihində Cəbir radiyallahu anhudan hədisi rəvat eləyir. Cəbir radiyallahu anhu həcc barəsində yəni məşhur və geniş hədisi rəvat eləyən sahabədir və o buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmi Zilhiccə ayının 10-cu günü Yəni, bayram günü dəvəsinin belində daş atarkən gördüm. Və o daş atarkən belə dedi. لِتَأْخُذُ عَنِّي مَنَاسِكَكُمْ فَإِنِّي لَا أَدْرِ لَعَلِّي لَا أَحُجُّ بَعْدَ حَجَّتِ هَذَا Mən belə edirəm ki, siz mənim necə həcc etdiyimi görəsiniz. Və necə həcc edirəmsə, bu həccin əhkamlarını da məndən götürəsiniz. Mən bilmirəm, ola bilsin, bəlkə də bu mənim sonuncu həccimdir. Və həmçinin İmam Nəsəy rahimallah başqa bir ləfzdə rəvat edir hədisi və Allah elçisi sallallahu aleyhi və sələm buyurur ki, Yə eyyuhən nəs, xudu anni mənəsikəkum, fə inni lə ədri, lə əlli, lə əhüccü bə'də əmi hədə. Ey insanlar! Həccin əhkamlarını məndən öyrənin. Həccin əhkamlarını məndən götürün. Yəni necə həcc edirəmsə, siz də o cür həcc edin. Mən bilmirəm, ola bilsin, bəlkə də mən bu ildən sonra həcc edə bilmədim. Və İbn-i Qeym Rahimallah buyurur ki, İ'ləmul Muvaqqi'in kitabında ولما كان التلقي عنه صلى الله عليه وسلم على نوعين بواسطة ونوع بغير واسطة يعني الله elçisi صلى الله عليه وسلم'den dini götürmek iki növüydü. Vasıtayla ve hemçinin de ki ikinci növü de vasıtasız. وكان التلقي بلا واسطة حظ أصحابه الذين حازوا قصبات السباق وَاسْتَوَلَّوْ عَلَى الْأَمَدِ Yəni, vasitəsiz birbaşa Peyğəmbər sallallahu aleyhi və səlləmdən dini öyrənməyə nəsibi olan kimsələr sahabələr idilər. Ki onlar uzun müddət Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında oldular və onlar dini Allah elçisi sallallahu aleyhi və səlləmdən heç bir vasitə olmadan götürdülər. Və buna görə də Ümmətdən heç bir kimsə onlardan sonra bu dərəcəyə çata bilmir. Lakin, yəni, haqqa tabi olan kimsə doğru yol üzərində olan kimsədir. Onların mənhəci üzərində olan kimsə, mənhəcinə, doğru yoluna tabi olan kimsə, sırat-ı müstəqim üzərində olan kimsədir. Və onların yolundan, sahabələrin yolundan da uzaq düşən kimsə, sağa, sola əyilən kimsə artıq, yəni, yolu kəsilmiş, yarımçıq qalmış və, yəni, həlakə düçar olmuş, zəlalətə düşmüş kimsədir. Və sonra 7-ci fəsildə şeyx, Allahın və Rasulunun Peyğəmbərə itaat etmə əmrindən danışır. Ki Allah və Rasulu Peyğəmbərimizə itaat etməyi bizə əmr edib. Və Allah subhanət Allah mömin qullarına əmr etmişdir ki,
Peyğəmbər sallallahu aleyhi ve selleme olan tabiçilik tam şəkildə olmalıdır. Kamil formalı da olmalıdır. Və müminlərin Allaha və Rasuluna olan tabiçiliyində heç bir naqislik olmalı deyil. Yəni tam şəkildə qəbul olunmalıdır. Və Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur ki: "İn kuntum tuhibbun Allaha fettabi'uni yuhibbukumullahu və yaghfir lakum zunubakum vallahu ghafurur rahim." Əgər Allahı sevirsinizsə de ki mənə tabe olun. Allah da sizi sevsin və sizin günahlarınızı bağışlasın və Allah bağışlayandır və mərhəmətlidir. Və bu ayə Allaha olan məhəbbəti, sevgini iddia edən hər bir kimsəyə hökm verən bir ayədir. Və o kimsə ki, Allaha olan sevgini iddia edir, Allaha olan məhəbbətini iddia edir, lakin Peyğəmbər sallallahu aleyhi ve sellemin yolunda deyil. Və bu kimsə öz iddiasında yalancı olan kimsədir. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin gətirdiyi şəriətə tabi olmadıqca bu kimsə öz iddiasında yalancıdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin gətirdiyi şəriətə, onun sözlərinə, əməllərinə, onun bütün hallarına tam şəkildə tabi olmadıqca insan Allaha olan sevgisində yalançı iddiada ittiham olunur. Və Peyğəmbər sallallahu aleyhi ve sellem səhih hədisdə buyurur ki: "Mən amilə əmələn leysə aleyhi əmruna fəhu varad." Kim bizim əmrimizdən olmayan bir əməli edərsə onun o əməli rədd olunar. Və buna görə də Allah təala buyurdu ki: "Əgər Allahı sevirsinizsə," şərt qoydu. "Əgər Allahı sevirsinizsə mənə tabi olun." Yəni Muhammed sallallahu aleyhi ve selleme tabi olun. Allah da sizi sevsin. Yəni sizin Peyğəmbər sallallahu aleyhi ve selleme olan tabiçiliyinizlə sizə bundan da daha üstünü veriləcək. Və bu da nədir? Allahın sizə olan sevgisi. Allahın sizə olan məhəbbəti. Və Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, yəni başa düşmək lazım ki, dərk etmək lazım ki, Allah təala Quran-ı Kərimdə buyurur ki, de ki, əgər Allahı sevirsinizsə mənə tabi olun və Allah da sizi sevsin. Və sələflərdən bəziləri demişlər ki, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin vaxtında bəzi insanlar Allahı sevdiklərini iddia edirdilər. Və Allah təala da onlara bu ayəni nazil etdi. İmtihan ayəsini. Nazil etdi ki, yəni de ki, əgər siz Allahı sevirsinizsə, onda Muhammed sallallahu aleyhi ve selleme tabi olun. Allah da sizi sevsin və günahlarınızı bağışlasın. Və Allah subhanahu taala, Şeyh Hüsam Teymi rahimallah buyurur ki, Allah subhanahu taala bu ayədə bəyan etdi ki, Allah talanın məhəbbəti Peyğəmbər sallallahu aleyhi ve selleme olan tabiçiliyi vacib edir. Allah talanın məhəbbəti və sevgisi Peyğəmbər sallallahu aleyhi ve selleme olan tabiçiliyi vacib edir. Yəni mümkün deyil ki insan Peyğəmbər sallallahu aleyhi ve selleme tabi olmamaqla Allahın sevgisini qazansın. Mümkün deyil. Və Peyğəmbər sallallahu aleyhi ve selleme olan tabiçilik qula Allahın sevgisini qazandırır. Və bu məhəbbət, bu sevgi Allah subhanahu taala bununla Allahın sevgisini, məhəbbətini, Allaha olan məhəbbətlərini iddia edən kimsələri imtihan elədi. Və bu elə bir məsələdir ki, yəni bu məsələdə iddialar çoxdur. Yəni iddia edənlər çoxdur, mən Allahı sevirəm. Amma insanın Allaha olan sevgisində onun Peyğəmbər sallallahu aleyhi ve selleme olan sünnəsinə, tabiçiliyinə baxırsan. Əgər tabiçilik varsa, də
deməli iddiasında doğrudur. Və ona görə də bəzi müxalif kimsələrdən belə bir söz nəql olunardı. Şeyx Hüsam Teymi Rahimullah rəvat eləyir. Deyərdilər ki, yəni onlardan bu sevgi, məhəbbət barəsində soruşulduqda, Allaha olan məhəbbət və sevgi barəsində soruşulduqda deyərdilər ki, bu məsələdə susun, danışmayın. İnsanlar bunu eşidər, sonra iddia eləyərlər. İnsanlar bunu eşidər, sonra iddia eləyərlər. Yəni sanki bir növ içlərində bir xof var, qorxu var ki, iddia olunar, lakin bunu edə bilməzlər. Və müxalif kimsə də öz nəfsində bilir ki, o Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə müxalifdir. Və İmam Şafii rahimehullah buyurur ki, Allah Subhanahu taala Qurani Kərimdə deyir ki: "Və zikrunə mə yutlə fi buyutikunnə min ayətillahi vəl hikmə innallaha kana latifan xabira." Allah təala Qurani Kərimdə Peyğəmbər sallallahu aleyhi və səlləmin Əhl-i Beytinə və onun həyat yoldaşlarına xitab edərək deyir ki, siz evlərinizdə Allahın ayətlərini və hikməti oxuyun. Evlərinizdə qərar tutun və evlərinizdə Allahın ayətlərini və hikmət oxuyun. Həqiqətən Allah təala qullarına qarşı lütufkardır və hər bir şeydən xəbərdardır. Və İmam Şafii rahimehullah buyurur ki, Allah təala kitabı, yəni kitabdan olan ayələri dedi. Burada qəsd olunan Qurani Kərimdir. Və həmçinin nə dedi? Hikməti oxuyun. Və İmam Şafii rahimehullah buyurur ki, mən Qurani bilən kimsələrdən eşitdim ki, burada hikmət dedikdə qəsd olunan Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsidir. Ona görə sünnədir ki, evdə hədislərin oxunması. Evdə hədislərin oxunması sünnədir. Və çünki Qurani Kərim zikr olunur və bunun ardınca da hikmət gəldi. Qurani Kərimi və hikməti oxuyun dedi. Və Allah Subhanahu taala qullarına onlara Qurani Kərimi və hikməti öyrətməklə minnət qoyur. Onlara olan nemətini xatırladır. Ki mən sizə Qurani və hikməti öyrədən peyğəmbər göndərdim. Və burada da ki hikməti sünnədən başqa bir şey ilə açıqlamaq icazəli deyil. Mümkün də deyil. Burada qəsd olunan nədir? Hikmətdir. Və buna görə də İmam Şafii rahimehullah buyurur ki, Allah Subhanahu taala daima Qurani Kərimi Allahın kitabını yanaşı tutur. Necə ki Allaha və Rasuluna itaati yanaşı tutduğu kimi. Allaha və Rasuluna itaat eləyin. Və insanlara Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olmağı əmr edir və vacib edir. Və necə ki Allah Subhanahu taala Qurani Kərimdə Allaha və Rasuluna iman gətirməyi əmr etdiyi kimi eləcə də ki Allahın Rasulunun sünnəsinə də tabi olmağı əmr edir. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi Allahın bizə nazil etdiyi Quranı açıqlayandır. Allah təalanın muradını bizə bəyan edəndir. Şərh edəndir. Açıqlayandır. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi Quran-ı Kərimdə gələn ümumi ayələri xüsusiləşdirəndir. Və buna görə də Allah Subhanahu taala Qurani Kərimdə, yəni bir az öncə keçən ayədə Allahın ayələrini evinizdə oxuyun kəlməsi ilə, cümləsi ilə yanaşı ardınca hikmət sözünü də zikr elədi və burada da hikmətdən qəsd olunan Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsidir və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə olan tabiçilikdir. Və sonra İmam Əd-Dərimi rahimehullah Bişril Mərisiyə olan rəddiyəsində buyurur ki, bu hədis
Yəni Qurandan sonra Allahın dini sayılır. Qurani-Kərimdən sonra, yəni dinin əsaslarından sayılır. Və hədislər bütün fikhin əslidir. Hədislər bütün fikhin əslidir. Bütün fik hədislərdədir. Yəni baxın, bəzən fik kitablarını oxumaq dedikdə insanları məzhəb kitablarına yönəldirlər. Amma fikhin özü hardadır? O məzhəb alimləri o fikhi hardan öyrəniblər? Sünnədən. Baxın, İbn Baz Rahimullaha sual verirlər ki, bizə əqidə mövzusunda hansı kitabları oxumağı tövsiyə edirsiniz? Şeyx Rahimullah deyir ki, Kutubu Sittəni. Yəni, 6 sünnə kitabını, Buxari, Müslim, Sünən Əbu Davud, Sünən Tirmizi, Sünən Nəsəy, Sünən İbn Məcə. Bu 6 dənə kitabı. Sünnə kitablarını, hədis kitablarını. Halbuki sual nədir? Əqidə mövzusunda. Çünki bütün din oradadır. Hədislərdədir. Və fikhin əsası da, özəyi də hədislərdədir. Hə, əlbəttə, alimlər iştihad eləyiblər. Alimlər baxıblar hansısa əməlin, hansısa hədisin nəsx olunmasına və yaxud da ki, umumi və ya xüsusi olmasına və yaxud da ki, vacib və ya müstəhəb olmasına, bunlar başqa məsələlərdir. Amma insanlara məzhəbi vacib etmək ki, sənin fikrin buradadır. Bu zəlalətdir. Və sonra İmam Dərim Rahimullah Bişirə olan rəddiyəsində buyurur ki, yəni bütün fikrin əsası nədir? Hədislər. Və sonra deyir ki, fəmən ta'anə fihi fəinnəmə yata'anı fi dinillə. Deyir ki, sünnəyə, hədislərə tənə edən kimsə Allahın dininə tənə etmişdir. Sünnəyə və hədislərə tənə edən kimsə Allahın dininə tənə etmişdir. Ona görə Əbu İshaq Ər-Rahəvəyhi Rahimullah, İmam Əhmədin Rahimullahın vaxtında yaşayan böyük əhlüsünə imamlarından idi. Deyir ki, kim bildikdən sonra Peyğəmbər sallallahu aleyhi və səlləmin bir səhih hədisini inkar edərsə, kafir olar. Bildikdən sonra bir səhih hədisini inkar edərsə, yəni küfr etmiş olar. Əvələm təsmə qavla Rasulilləhi sallallahu aleyhi və səlləmə ənəhu cəalə hədisəhu aslal fiqhi kulli. Deyir ki, yoxsa siz eşitmədinizmi ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin sözünü o demişdi ki, fikhin əsası onun hədisləridir. Allah elçisi sallallahu aleyhi və səlləm İmam Dərim Rahimullahın öz müsnədində rəvat etdiyi və həmçinin digər sünnə kitablarında keçən hədisdə buyurur ki, Naddarallahu abdən səmiə məqaləti fəvəəhə fərubbə həmili fiqhin ilə mən huvə əfqaha minhu və rubbə həmili fiqhin qayru fəqihin. Allah elçisi sallallahu aleyhi və səlləm buyurur ki, Allah təala o kimsənin üzünü nurlandırsın. Mənim hədisimi eşidər və onu başa düşər. Allah təala o kimsənin üzünü nurlandırsın ki, mənim hədisimi, mənim sözümü eşidər və onu başa düşər. Əməl edər. Və ola bilər ki, fikhi, yəni fəhmi, hədisi insanlara çatdıran kimsə onu başa düşməyə bilər. Çatdırılan kimsə, çatdıran kimsədən daha fəqih ola bilər. Çatdırılan kimsə, eşidən kimsə, danışan kimsədən daha fəqih ola bilər. Hədisi daha yaxşı başa düşə bilər. Ola bilər ki, hədisi daşıyan kimsə onu yaxşı başa düşməsin. Allah elçisi sallallahu aleyhi və səlləm buyurur. Və İmam Dərim Rahimullah buyurur ki, Fəcəalə Rasulullah sallallahu aleyhi və səlləmə Aslal fiqhi kullihi ba'dal Qur'ani hadisuhu allazi tadfa'uhu anta wa imamuka al-Marisi. Və Al-Marisi olan rəddiyəsində İmam Dərim Rahimullah buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisdə
bütün fikhin əsasını onun hədisləri olması bildirdi. Bütün fikhin əsasının onun hədislərinin olmasını bildirdi. Yəni Quran-ı Kərimdən sonra və sən deyir ki, onun hədislərini rəddiyəsində ol bildirir. Hansı ki rəddiyə verdiyi kimsə də deyir ki, sən və sənin imamın bu hədisləri əlinizlə itələyirsiniz. Halbuki Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə fikhin əsasının onun hədisləri olduğunu bildirmişdi. Və bu həmçinin bugünkü gündə məzhəb təəssübkeşliyinə düşən kimsələrin bəlasıdır. Ki Peyğəmbər sallallahu aleyhi ve sellemin səhih hədisini onların qarşısına qoyduğun zaman, ərz etdiyin zaman onlar o hədisi əllərinin arxaları ilə kənar edirlər. Deyirlər ki, mənim məzhəbimdə budur. Mənim imamım bunu deyir. Yəni əlbəttə ki, bu açıq aydın bir zəlalətdir və ən gözəl yol Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə tabi olmaqdır. Və bu 7-ci məsələ inşallah gələn dərsimizdə yenə davam edəcəyik. Allah subhanahu taala-dan istəyirəm ki, Allah subhanahu taala bizləri Peyğəmbər sallallahu aleyhi ve sellemin pak sünnəsinə tabi olmağa və bu sünnə üzərində yaşamağa və bu sünnəyə dəvət etməyə və bu sünnə üzərində də dünyadan keçməyə, köçməyə müvəffəq eləsin. Subhanaka Allahumma wa bihamdik ashhadu an la ilaha illa ant astaghfiruka wa atubu ilayk.